Ağıllı kənd layihəsi nədir? Bu videoda sizə layihə ilə bağlı əsas məlumatları çatdırmağa çalışacağıq. Ağıllı kənd layihələri dünyanın bir çox yerlərində həyata keçirilir. Hər birində əsas məqsəd kənd ərazilərində yaşayan insanların həyatlarına yenilik gətirmək, həmin əraziləri yüksək texnologiyalar və dayanıqlı inkişaf yolları ilə təchiz etmək və bu əraziləri şəhərlərlə rəqabət apara biləcək son olara çevirmək olsa da, hər bir ağıllı kənd layihəsinin öz fərdi xüsusiyyətləri olur. Elə başlayaq Avropadan. Buradakı ağıllı kənd konsepti Avropa Kənd İnkişaf Şəbəkəsi tərəfindən ağıllı və rəqabətçi kənd layihəsi çərçivəsində təşkil olunur. Və əsas görülən işlər seçilən ərazilərdə rəqəmsal və sosial innovasiyalar tətbiq etmək, səhiyyə, sosial xidmətlər, təhsil, enerji, nəqliyyat, ticarət və informasiya texnologiyaları kimi sahələri ən son dayanıqlı texnologiyalar vasitəsilə inkişaf etdirməkdən ibarətdir. Əlbəttə, kənd sakinləri bütün bu proseslərin tətbiqində ən aktiv tərəflərdən biri kimi iştirak edirlər. Bu yolda onlar həm öyrənir, həm burada sosial münasibətlər inkişaf etdirilir. Görülən işlər sayəsində həmin kəndlərin iqtisadi, texnoloji, infrastruktur baxımından öz inkişafı təmin edilir. Ekoloji balans qorunur. Belə bir kəndə kim ağıllı deməz ki? İndi isə gedək Misirə. Burada ağıllı kənd layihəsi öz terminləri ilə desək, ağıllı kampung sadəcə kiçik kəndlərdə ictimai xidmətlərin tətbiq edilməsi ilə başlamışdı. Daha sonra buraya ağıllı öz idarə etmə, texnoloji infrastruktur, resursların dayanıqlı yollarla idarə edilməsi, kənd xidmətləri, həyat şəraiti və turizm kimi sahələrin inkişaf etdirilməsi planları daxil edildi və icrasına başlanıldı. Məqsəd isə, təxmin edəcəyiniz kimi, kəndləri dayanıqlı inkişaf və rəqabətçil olmağa hazır etmək, kənd sakinlərini daha yaxşı gələcək imkanı yaratmaq idi. İndi isə dünyanın tamam fərqli bir bölgəsinə baxaq. Malayziyada bu proqram çox daha sistemli şəkildə həyata keçirilir. Hətta bu layihə üçün yeni kəndlər salınır. Tikintilərdə ancaq yenidən istehsal olunmuş materiallar istifadə olunur. Hər bir icma 100 evdən ibarət olur. Yüksək texnologiyalarla təmin edilmiş təhsil, təlim və istirahət əyləncə mərkəzləri tikilir. Bir-biri ilə inteqrasiya edilmiş dayanıqlı ferma sistemləri yaradılır. Nəticədə sakinlər sağlam qida və işlə təmin olunurlar. Bu kəndlərdə orta əmək haqqı 475 Amerikan dolları səviyyəsindədir. Ümumilikdə, ağıllı kənd layihələri BMT-nin 2015-ci ildə təqdim etdiyi dayanıqlı inkişaf hədəfləri planı əsasında həyata keçirilir. Bunlardan ən vacibi isə insanların kənd yerlərindən şəhərə axınının qarşısını almaqdır. İkinci məqsəd, insanlara kənddə də pul qazanmaq imkanının yaradılmasıdır. Üçüncü məsələ isə, hər bir ölkə vətəndaşı kimi kənd sakinlərinin də dövlət xidmətlərinə rahat çıxışıdır. Məsələn, Azərbaycanda asan xidmətin göstərdiyi xidmətlərin kənd yerlərində də olması başlıca məqsədlərdəndir. Ölkəmizdə kəndlə şəhər arasındakı fərqi görmək çətin deyil. Bu fərqlər özünü təhsildə, səhiyyə xidmətlərində, kommunal xidmətlərdə, hətta dərman təminatında belə göstərir. Ağıllı kənd layihəsi kənd yerlərində distant təhsilin uğurla icra olunmasında da xidmət edir. Bu məsələ Avropada da bu formada tənzimlənir. Yəni, kənd yerlərindəki məktəblərdə hər cür şərait yaradılır və xarici dil öyrənmək istəyən, müxtəlif biliklərə yiyələnmək istəyən uşaqlar distant təhsildən faydalanırlar. Azərbaycan kəndlərində əhalinin səhiyyəyə çıxışının zəif olduğu hamımıza məlumdur. Avropada bu məsələ smartboxlar vasitəsilə həll edilib. Bu qurğular səyyar klinika sayılan kiçik kabinetlərdir. Burada qan verməklə 30-dan artıq analizin nəticəsini öyrənmək mümkündür. Bu nəticələr həm də rayonda qurulan xüsusi mərkəzə ötürülür. Kənd sakinləri nəticələri bildikdən sonra smartboxda canlı formada həkimdən konsultasiya ala bilərlər. Hazırda Azərbaycanda bir çox kənddə apteklər və bank filialları yoxdur. Bütün kəndlərə bu xidmətlərin yerləşdirilməsi də mümkün deyil. Rəsmilər bildirir ki, bu məsələnin birgə həlli üçün özündə həm dərman satışını, həm də bankomatı birləşdirən bankomat tipli əczaxanalar qurulacaq. Burada ən çox istifadə olunan dərmanların satışı həyata keçiriləcək. Aktual problemlərdən biri də kənd yerlərində alternativ enerji mənbələridir. Bura günəş, bioenerji, külək və s. enerji mənbələri aiddir. Məsələn, Almaniyada kəndə qaz verməkdənsə bioenerjidən və günəş enerjisindən istifadə edirlər. Finlandiyanın Laplandiya əyalətində isə küçələrin işıqlandırılmasında günəş enerjisindən yararlanırlar. Əsas məsələlərdən biri kəndlinin elə kənddə pul qazanmasıdır. Kəndli məhsul istehsal edir, lakin bazara çıxışında problem var.
Belə halda nə etməli? Elə infrastruktur qurulmalıdır ki, şəhərdə olduğu kimi, kənddə də bazara çıxış rahat olsun. Dünya praktikasında bunun üçün əsasən elektron platformalardan istifadə edilir. Dünyada ağıllı kəndlər ideyası yeni deyil və artıq bir neçə ölkədə mövcuddur. Avropada bununla bağlı böyük pilot layihə reallaşdırılır. Almaniyada ən böyük ağıllı kənd layihəsi Eisenberg şəhərindədir. Burada ağıllı ticarət və logistika, ağıllı enerji üsullarından istifadə edilir. Finlandiyada isə elektron təhsil, elektron tibb, alternativ enerji, elektron ticarət və nəqliyyat inkişaf edib. Laplandiyada mobil telefonlar üçün elə bir tətbiq yaradılıb ki, şəhərə getmək istəyən şəxs bu proqram vasitəsilə şəhərə kim gedəcək və maşında neçə boş yer var məlumatını ala bilir. Rəsmilər bildirir ki, Azərbaycanda bir kənddə ağıllı kənd sistemini qurmağa 150-200 min manat tələb olunur.